Salam əziz izləyicilər. Kanalıma xoş gəlmisiniz. Bu gün sizlerle çox asan bir pizza resepti bölüşəcəyəm. Pizza üçün bizə lazım olan ərzaqlar bunlardır. Sosiska, bolqar bibəri, pomidor, zeytun, Holland fındığı, 3 ədəd yumurta, bitki yağı, mayonez, ketchap. 2 yemək qaşığı mayonez, 1/2 yemək qaşığı ketchup və 1 çay qaşığı bitki yağını bir-birinə əlavə edib qarışdırırıq və yuxuların arası üçün sos hazırlayırıq. Sonra Holland pendirindən əlavə digər ərzaqlarımızı xırda-xırda doğrayırıq. Birinci yuxamızı götürüb listin üzərinə qoyuruq və bunun üzərinə hazırladığımız sostdan çəkirik. Sonra ikinci yuxamızı qoyuruq və yenə ikinci yuxanın üzərinə sosdan çəkirik. Üçüncü yuxamızı da qoyduqdan sonra onun üzərinə yenə hazırladığımız sostdan çəkirik. Sonra son yoxamızın üzərinə doğradığımız ərzaqları əlavə edəcək və öncədən isidilmiş 200 dərəcəli sobada 10-15 dəqiqə arası bişirəcəyik. Pizzamız hazır olduqdan sonra onun üzərinə brandadan keçirilmiş Holland pendirini səpib üstü sobada 2 dəqiqə saxlayacaq. 2 dəqiqə kəskin dən sonra pizzanı sobadan çıxarıb sunum edə bilərsiniz. Çox ləzzətli və çox yumşaq bir pizza alınacaq. Əzizlərim, videomu bəyəndinizsə, kanalıma abunə olmağı və bəyənməyi unutmayın. Sağ olun, sağlamlıqla qalın.